Bakıda 17 yaşlı qız xəstəxanadan qaçıb. Bu barədə oxu aza itkin düşən 2004-cü il təvəllüdlü Kifayət Vəlicanovanın atası Rauf Vəlicanov məlumat verib. Atanın sözlərinə görə, qızı yanvarın 15-də müalicə aldığı bir sayılı Respublika Psixiatriya Xəstəxanasından qaçıb. Qızın Maştağada həmin xəstəxanada müalicə alırdı. Yanvarın 15-də xəstəxanada işçilərin səhlənkarlığı ucbatından 2 nəfər qız ilə birlikdə qaçıb. Onunla qaçan uşaqlar tapılıb, amma mənim qızım tapılmayıb. Artıq 27 gündür qızımdan bir xəbər yoxdur. Polisə də məlumat vermişik. Atanın sözlərinə görə, qızı artıq bir neçə dəfə xəstəxanadan qaçıb. Əvvəldə xəstəxanadan qaçmışdı, lakin 3-4 gün sonra tapılmışdı. Bu dəfə qayıtmayıb, xahiş edirəm ki, qızımı görənlər mənə məlumat versin. İtkinlə bağlı məlumatı Sabunçu rayon polis idarəsinin 14-cü polis şöbəsindən oxu azad təsdiq ediblər. Bildirilib ki, axtarışlar davam etdirilir.